Hər vaxtınız xeyir olsun. Bugün mən sizə Sabunçu rayonu Maştağa qəsəbəsində, Maştağada Alballıq deyilən ərazidə yerləşən 3 sotun içərisində 4 otaqlı həyət evimiz satışa çıxıb. Qapısı pultla idarə olunur, rahatlıqla həyətinə 3-4 dənə maşın girər və bu gördüyünüz penoplast deyil, daşlardır, qabançıq daşlardır. Evin divarının hasarın qurumağını gözləyirlər, rənglənməyib, rənglənib veriləcək. 3 sotun içərisində geniş həyəti var, maşallah. Nə gözəl evdir. Səliqəli, demək olar ki, çox ev tikənlərdən, belə deyək, hamıya şamil eləmirəm. Yəni çoxlarından yaxşı keyfiyyətli iş görən adamdır. Evləri də qalmır, xeyirlisi inşallah. Bunu da mən sataram. 3 sotda 4 otaq. Qiymət 135 min manata deyilir. Endirim olunacaq səhifəmdən gələn alıcıma. Keçək evin içərisində sizə təqdim edim. Maşallah terasa baxın, qəşəng terası var. Bolu laminatdır. Geniş koridora sahibdir. Sağda mətbəx, xanımların sevdiyi məkan və teras. Maşallah terasa çıxışı var, istipoldur. Solda qonaq otağı yerləşir, dairəvi qoşa daşla inşa olunub. Bir dənə belə detski otaqdır. İkinci yataq otağı. Sanitar oşağı evin içərisində və üçüncü yataq otağı. Sənəd kupça paket. Qiymət 135 minə deyilir, aşağı yeri var.